Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Hesablama Palatasının 7 auditorundan 4-ü istifa verib. Bunlar Bakı Dövlət Universitetinin keçmiş rektoru Abil Məhərəmovun qardaşı Adil Məhərəmov, ASTV-nin sabiq sədri Arif Alışanovun keçmiş həyat yoldaşı Mehriban Alışanova, Firsən Qurbanov və Vagif Həsənovdur. Qarabağda regional radio yayım üçün ərizə qəbulu başa çatıb. Milli Etiyalar Radio Şurasının məlumatına görə 102.7 FM tezliyində yayım hüququ verilməsi üçün 7 ideyaçı Real Təhsil İnformasiya Mərkəzi, Caspian International Broadcasting Company, Studio Balance, INS-ÇİM, İSTİPRES, ABİLƏ, ARB24 və Azad Azərbaycan teleşirkətləri müraciət edib. 30 gün ərzində Milli Teleradio Şurası namizədlərin sənədlərinə baxacaq və qalibi elan edəcək. Radio yayım işğaldan azad edilmiş əraziləri əhatə edəcək. Təbii bölgədə tətbiq olunan karantin rejiminin sərtləşdiriləcəyi ilə bağlı iddialara cavab verib. Bununla bağlı açıqlama verən təbib deyib ki, son günlər cəmiyyətdə ayrı-ayrı şəxslər arasında bəzi kütləvi informasiya vasitələrində, sosial şəbəkələrdə bayram ərəfəsində təbibin karantin rejiminin sərtləşdiriləcəyi ilə bağlı şayələr yayılıb. Bununla bağlı bildirir ki, karantin rejiminin müəyyənləşdirilməsi ilə bağlı hər hansı qərarın qəbulu bir mənalı şəkildə təbibin səlahiyyətlərinə aid olan məsələ deyil. Başqa sözlə, koronavirusla əlaqədar qapanma və yaxud da yumuşalma tədbirləri təbib tərəfindən həyata keçirilmir. Nazirlər Kabineti yanında operativ qərargahın üzvü kimi təbib yalnız müalicə və müayinə ilə bağlı tövsiyələr verir. Bütün bunlarla bərabər vurğulayırıq ki, dünyada olduğu kimi Azərbaycanda da karantin qaydaları insanların sağlamlığının qorunması üçün tətbiq olunur. Hətta bir çox ölkədə vaksinasiyanın başlamasına baxmayaraq hələ də pandemiya ilə mübarizədə karantin qaydalarının tətbiqi zəruri hesab edilir. Təbib pandemiya ilə mübarizədə Nazirlər Kabineti yanında operativ qərargahın qərarlarını icra edir və buna uyğun fəaliyyətini təşkil edir deyə təbibdən bildirilib. Özünü video blogger kimi təqdim edən Ata Abdullayev Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən saxlanılıb. Bu barədə Baş Prokurorluğun mətbuat xidməti məlumat verib. Hələlik onun hansı əmələ görə saxlanıldığı deyilməsə də bəzi mətbuat orqanları onun vəzifəli şəxsləri təhdid edərək pul aldığına görə saxlanıldığını yazır. Almaniyada mühacirətdə yaşayan jurnalist Əfqan Muxtarlı Gürcüstan hökumətindən Avropa İnsan Hüquqları Məhkəməsinə şikayət edib. Buna səbəb ona ölkəyə girişin qadağan olunmasıdır. Bu barədə o, martın 12-sində məlumat verib. Əfqan Muxtarlı deyir ki, 2020-ci ilin oktyabrında pandemiya bəhanəsi ilə onu Tbilisiyə buraxmayıblar. Ötən dəfə Gürcüstan parlamentinin spikeri Arçil Talaqvadze bildirib ki, parlament seçkiləri öncəsi Əfqan Muxtarlının səfəri siyasi qarşı durmaya səbəb ola bilər. Muxtarlının fikrincə, əgər hakimiyyət onun uğurlanmasına cəlb edilməsəydi, onun Gürcüstana gəlməyinə icazə verilərdi. Xatırladaq ki, jurnalist Əfqan Muxtarlı 2017-ci ilin mayında Tbilisidə uğurlanıb və gizli şəkildə Azərbaycana göndərilib. Azərbaycanda onu qaçaqmalçılıq, sərhəddi qanunsuz keçmək və sərhədçiyə qarşı zorakılıqda ittiham edilərək 6 il müddətinə azadlıqdan məhrum edilmişdi. Almanya kansleri Angela Merkel'in partiyasından olan millət vəkili Azərbaycanla bağlı şübhəli lobbi fəaliyyəti haqda iddialardan sonra istifa verib. Bu barədə martın 11-də Washington Post məlumat yayıb. Berlində çıxan gündəlik Die Welt yazır ki, Mərkəz Sağçı Xristiyan Demokrat İttifaqından Mark Hautmann xaricdən pul almasını inkar edir ancaq, yayımladığı bir qəzetdə Azərbaycan və digər ölkələrin reklam xərclərini ödədiyini qəbul edib. Hautmann
ULT siyasi qərarlar verərkən heç bir zaman kənar təsir altında qalmadığını, üzləşdiyi tənqidlərə görə istifa verdiyini deyib. O, həmçinin ailəsini qorumaq istədiyini də bildirib. Son günlər Angela Merkelin blokunun 200 üzvü də istifa verib. İddialara görə onlar pandemiyanın əvvəlində maska əldə etmək üçün vasitəçilik sövdələşməsindən gəlir götürüblər. Gürcistanda zəlzələ baş verib. Yeraltı təkanlar 10 şəhər yaxınlığında qeydə alınıb. Gürcistanın Seismoloji Monitoring Milli Mərkəzindən verilən məlumata görə yeraltı təkanların gücü 4.1 bal olub. Zəlzələ yerli vaxtla 13:46-da baş verib. İkinci Qarabağ müharibəsi ilə bağlı bugünə qədər 1500-də yaxın cinayət işi başlanılıb. Cinayət işinə isə 12500-dən çox insan cəlb olunub. Bu barədə Jhovurd nəşri məlumat verib. Nəşrin yazdığına görə cinayət işləri İstintaq Komitəsində araşdırılır. Dəlik bu cinayət işləri üzrə 180 hərbiçi saxlanılıb, 500-dən çox insan məsuliyyətə cəlb olunub. 2 yüksək rütbəli zabit daxil olmaqla 12 komandir cinayət məsuliyyətinə cəlb edilib. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.